İran Cənubi Qafqazdakı bütün dəmir yolu kommunikasiyalarının tez bir zamanda bərpasına maraq göstərir. Bunu trendə müsahibəsində İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan deyib. İranla Azərbaycanın müxtəlif istiqamətlərdə münasibətləri var. Enerji və tranzit sektorları üzrə əməkdaşlığa hər iki dövlət xüsusi diqqət ayırır. Türkmenistan qazının İran vasitəsilə Azərbaycana nəqli barədə müqavilənin imzalanması ilə enerji əməkdaşlığında ilk addım atılıb. Mən Tehran-Bakı münasibətlərinin yüksələn xəttlə inkişaf edən yeni mərhələyə keçməsinə çox sevinirəm, deyə nazir bildirib.